Ay maşallah, biri dində doğdu. Özdə bu ikizlik. Hə, salam dəyərli izləyicilər, əziz qardaşlar. Buyurun baxın. Bax belə 170 baş yetik yelini şeylərimiz çıxıb satışa. Heyvan dəyərli izləyicilər, bir üzdən ikiləmiyə doğuşur. İnşallah kimlər alası olsa əlaqə nömrəsi yerləşdirəcəyini ora. Buyurub zəng eləyib əlaqə saxlaya bilər. Quruna demin bay maşallah. Dəyərli izləyicilər, bunlar bax belə kom şəkildə də satılır, hissə-hissə də satılır. İnşallah kimlər alası olsa, buyurub zəng eləyib əlaqə saxlaya bilər. İçində bir 10 dənə bax belə toxumluğu var. Bir ücdən ikiləmiyə doğuşur, Allah bərəkət vermiş. Yəni bir qapılında məhsuldur. Ay maşallah.